İranın Fars vilayətinin Şiraz şəhərində Şahçıraq məbədində baş verən terror aktında ölənlərin sayı 4-ə çatıb. RTV bu barədə İran agentliyinə istinadən məlumat verir. Bildirilib ki, iki yaraqlı məscidin ərazisinə daxil olmağa cəhd edib, onlardan biri saxlanılıb, ikincisinin tutulması istiqamətində işlər davam etdirilir. Həmin şəxs məqbərənin girişində olanlara atəş açmağa davam edir, hazırda bina mühasirəyə alınıb.